günə doğru ilə başlayanlar, diqqətiniz bizdə olsun. Şəki məktəblərində yenilik, ağıllı lövhələr quraşdırılacaq, biz də görəcəksiniz. İş axtaranlar, diqqətiniz bizdə olsun, sizə də xəbərimiz var. Qış mövsümü yaxınlaşır, dəm qazına zəhərlənmə hallarının qarşısını almaq üçün nə kimi tədbirlər görülməlidir? Təbii ki, təkcə bunlar deyil, ölkəmizdə və dünyada baş verən bütün hadisələrdən biz sizi xəbərdar edəcəyik.